Azərbaycan Silahlı Qüvvələrinin vətən müharibəsində şəhid olan əskəri dəfin edilib. Biqaz reporda istinadən xəbər verir ki, Ağdərə istiqamətində gedən döyüşlərdə şəhid olan Sumqayıt şəhər sakini 2001-ci il təvəllüdlü Yusif Hüseyin İsaq oğlunun nəşi bugün ailəsinə təhvil verilib. Şəhid əskər Sumqayıt şəhidlər xiyabanında torpağa tapşırılıb. Qeyd edək ki, Hüseyin Yusifov sonuncu dəfə ailəsi ilə sentyabrın 29-unda danışıb. Həmən vaxtdan əskərin taliyi barədə məlumat əldə etmək mümkün olmayıb. Ötən gün onun şəhid olduğu məlum olub. Allah rəhmət eləsin.